Nəftçaladan olan ictimai fəal Etibar Cavadlı ilginç bir paylaşımı ilə sosial şəbəkələrdə diqqət çəkib. Cavadlının sözlərinə görə xəbər tutub ki, Nəftçala Olimpiya İdman Kompleksinə işığını kəsiblər, borcu var imiş. Aybalam yayda açılışı olub. Nə oldu ki belə? Məlum olur ki, Cavadlı bu ilin yayında açılışı olan Nəftçala Olimpiya İdman Kompleksinin işığının kəsilməsinə şübhə ilə yanaşan tək adam deyil qeyd edək ki, eyni şübhəni sosial şəbəkələrdə paylaşılan postun altında yazılan şərhlərdən də görmək olur. Canıma sağ olsun, tək ki, Erməni kilsələrinə qaz, işıq təmənnasız verilsin. Yəqin pletka yandırıblar, işıq pulu çox yazıb. Yayda qaranlığa qərq olmuşdu, soruşdum ki, buranın işıqları niyə yandırmırlar? Dedilər ki, bəs işıq pulunu kim verəcək? Yəni ora işləyir ki, bu kimi şərhlərlə sosial şəbəkələrdə Nəftçala Olimpiya idman kompleksində vəziyyətin heç də ürəy açan olmadığı görsənir. Səsləndirilən ideyalarla bağlı bütün maraqlı tərəflərin mövqeyini şıqlandırmağa hazırdır.